Hava şaırı nədir? Hava şaırı necə uçur? Hava şaırını necə idarə edirlər? Bütün bu suallara cavab tapmaq istəyirsinizsə, videomuzu sonuna qədər izləyin. Hava şaırı ən qədim hava nəqliyyat vasitəsidir. Hava şaırında ilk uçuş 1783-cü ilin 4 iyununda Lyon şəhəri yaxınlığında Joseph və Étienne Montgolfier qardaşları tərəfindən həyata keçirilmişdir. Bu şar kağızla yapışdırılmış, kətanla örtülmüş sferik tor şəklində idi. Hava şarı isidilmiş hava, yaxud helium və ya hidrogen kimi yüngül qazlarla doldurulur. Nəticədə havadan yüngül olduğu üçün uça bilir. Hava şarı necə uçur? Şar havanın ağırlığı Onun öz ağırlığına bərabər olana qədər yüksəlir. Yüksəklik artdıqca havanın sıxlığı azalır və beləliklə ağırlıq tarazlanır. Şarın daha yüksəyə çıxması üçün nə etmək lazımdır? Daha yüksəyə çıxmaq üçün şarın içindəki hava qızdırılaraq genişləndirilir və nəticədə yüngülləşir. Şar daha yüksəyə çıxır. Belə bir sual yaranır ki, hava şarını alçaltmaq üçün nə etmək lazımdır? Hava şarını alçaltmaq üçün şarın içindəki havanın azaldılması lazımdır. Hava şarını necə idarə edirlər? Hava şarının öz-özünə idarə olması mümkün deyil. Çünki hava axını onu hansı tərəfə istiqamətləndirərsə, şar da o istiqamətdə uçar. Şarlar bir yerdən başqa yerə çatmaq üçün əlverişli vasitələr deyil. Yalnız şaquli hərəkət edir. Nəqliyyat vasitəsi kimi istifadə edilən və idarə oluna bilən hava şarlarından mühərrik və Havada istədikləri istiqamətə yönləndirmək üçün sükanları vardır. Hava şarı hansı hissələrdən ibarətdir? Hava şarı zərf və gondola və ya səbət adlanan 2 hissədən ibarətdir. Şarın hava ilə doldurulan yeri zərf adlanır. Bu zərf yüksək daxili təzyiqə davamlıdır. İçi cırıqların böyüməsinin qarşısını alan, məsaməli olmayan elastik və yüngül materiallardan hazırlanır. Şarın yuxarı hissəsində bir dəlik var. Bu dəlik enmək üçün və ya enişdən sonra şarı boşaltmaq üçün iplə çəkilərək açılır və bu dəlik hava boşaltma dəliyi adlanır. Hava şarı haqqında məlumat bu qədər. Bu cür videoların davamını istəyirsinizsə kanalımıza abunə olun.